Yaxşı. Yaxşı oldu. Yaxşı. Gözləyirik. Sağ ol, sağ ol. Nə olub? Qonaq gəlir. Gözün aydın. Qardaşın gəlir. Ha, nə yaxşı. Nə əcəb. Mən çağırdım. Sən niyə? Sənə xoşun gəlmir axı mənim qardaşımla. Nə təcəb? Çağırdım ki, gəlsin mələyi aparsın. Nə danışırsan? Niyə? Ən yaxşısı budur. İnan mənə. Heç yaxşı zat deyil. Mənə deməmiş, məsləhət eləməmiş, bu nə deyə zəng eləmsən? Bəyəm, sən hər şeyi mənə deyirsən. Ha? Mən sənə dedim ki, götürüb gəlmə o qızı bura. Yenə böyrüvə saldın, gətirdin. Bilirəm, ey qurban. Bəzi şeyləri düz eləmir. Amma çətin devirdən keçir, valla düzələcək. Gedər rayona, oturar orada, əsəbləri də düzələr. Onun üçün bax, belə yaxşıdır. Gedən deyil, valla gedən deyil mələk. Mən onu bura gətirəndə söz vermişəm ki, səni heç nəyə məcbur eləməyəcəm. Eləmədə nə olar qurban? Ucə elədim. Nə olar, başıma dönərəm qurban. Zəng elə Akifə de gəlməsin. Tanıyırsan da onu. O gəlsə mələksiz getməyəcək buradan. Hələ bilsə ki, bu qədər problem var, mələyi zorla aparacaq. Nə olar, başıma dönərəm. Elə mən də onu istəyirəm da. Biz o qızı zəbd eləyə bilmərik. Sən mənə başa düşü. Başına bir iş gəlsə, üstümüzdə qalacaq. Mən qorxuram. Valla qorxuram. Heç nə olmayacaq. Nədən qorxursan, ey? Qoy aparsın. Orada birinə ərə verərlər. Biz də bilərik ki, başında bir kişi var da. Mən necə deyəcəm bu sözü mələyə, ha? Deyərsən, getdi. Sabaha gələrlər. Bəlkə axşama gəldilər, nə bilim? Of, qurban, of. Get, danış. Get. Gəlmək olar? Hə, gəl xala. Qızım, necəsən? Yaxşıyam. Ondan sonra heç bulanmayıb, narahat olma. Nə yaxşı. Gözəl balam mənim. Nəsə olub, xala? Yox. Nəsə olub? De, qurbanam əsəbləşdi. İstəyirsən, gedim üzr istəyim. Yo, yo. Sadəcə... Nə? Mələk. Akif dayın bura gəlir. Niyə? Səni rayona aparacaq. Onlarla yaşayacaqsan. Yerim, yaxşı ki gəldiniz, e? Canım. Heç olmasa biraz ürəyim açıldı. Hə, valla. Adam sizə baxanda istəyir ki, onda qız olsun. Ha, düzdür, düzdür. Sevil də mənim öz qızım kimidir. Doğrudan, e? Deyirəm, kəşki Sevil də burada olardı. Onlar da görərdi. Hə, Sevil orada atasını tək qoymaq istəmədi. Orada qaldı. Turalla bir yerdə deyil ki? Yo, Tural da oradadır. Amma bilirsiniz də, qızın yerini heç kəs verməz. Bir də Turala da baxan lazımdır da. O niyə evlənmir? Qardaşının tayıdır da Turalda. Yəqin Hikmət kimi o da platonik sevir. Nə? Hikmət kimi sevir ki?
Hiç kimi? Deyirəm, yəqin Turalın da sevdiği var, açıla bilmədiyi. Ona görə evlənmir. Yəqin Tural da pal-paltarımı gətirib. Mən açaram qapını indi. Sağ olun Rafika xala, siz necəsiniz? Neyinirsiniz? Yaxşı, sağ ol. Dilara, hoş gəlmişsən, necəsən? Çox sağ ol, sən necəsən? Belə də fırları özmüşsün. Anam, beş müştəyə yatmışam. Görürəm. Qoy o bir sotağa. Hə, yaxşı. Nəysə, bunlar qoyun, mən də gedim. Hara gedirsən, otur bizlə çay iç, sonra gedərsən də olma. Yox, yox, siz dincəl, narahat olun. Yaxşı qızım Dilara, sən Turalı yola sal, mən də mətbəxtə çayın altına baxım, yaxşı? Gəl. Tural, bir dəqiqə gözlə, söz deyəcəm. Həm də gedim görüm, paltarların hamısını yığıblar, yoxsa yox. Elə Dilaraya da bir şey gətirmişəm, hədə. Ay qız, narahat olma. Heç bir narahatlıq yoxdur, otur, gəlirəm. Əziyyət çəkməyə, Dilara. Yox, əziyyət deyil. Bax da. Tural! Nədir bu? Paltarların hamısını kim cırıq-cırıq eləyib? Hə? Tural, nədir bu? Ha?
Senden soruşuram. Nedir bu? Ben ne bilmiyorum. Kim verip kimin işidir bu? Kim olacak? Ha? O küçede kalmışın anası. Güya benden heyif çıkırdı. Ama biraz sakinleş, narahat olma, ben bunun cevabını alırım bunlar. Güya sen de hatırına değil ha? Bir de danıştık değil mi, benden danıştın neyse. Niye böyle danıştık? Ne de düz deyirəm de? Cici bacılarını döyür olar senin. Ama kurtar da, iki adam sende, bəsdir de. Senin əsəblərin pozlu bir əməlli başlayır. Ama Turala karşı haksızlık edirsin, eləmə de belə. Sen de o dəqiq onun tərəfini saxla. Tərəf tutmuram ya, ama düz eləmirsən axı. Of. Ben neyinəsəm de onsa sənə yarına bilmirəm de. Yani. Elə atana yarınırsan, elə o bəsdir. Bütün işlerini yarayırsan da. Neyse mama. Ne mama? Ha? Ne mama? Hele bir xatırında da deyir. Almaz hala, həqiqətən sert oldu ye. Baldarlar ne günə koyup? Mən ömrümdə belə həyasız adamlara rast gəlməmişəm. Bunlar nə həyasız insanlardır? Ne oldu mama? De, bak bu olup. De, bu olup. Gör bütün paltarlarımı ne hala salıp. Evime girip özüne yerlediği bəs döyür. Yine de yüreği soyumur. Eş nədi? Dilara sən can üzürlü say. Sən stok şıkırmaq istəmirdim. Yani səndə bir şey yoxdur. Eybi yoxdur. Biraz sakitləş. Eş nətə sakitləşmi? Görmürsən bunları? Of, hələ bu azmış kimi mənim anam mənlə danışığına bax da. Görürəm, ama sen de onun vəziyyətini başa düş də. Bir sən necədir? Sən birinci dəfədir mənim anam məndən belə danışmağını görsən. Ama bu adam ömür boyu məndən belə danışır. Ömür boyu da məndən narazıdır. Anadır da. İş biləm, anadır. Anadır deyə mən də dözürəm. Başa düşürəm. Nə istilər, mən getdim. Belə əsəblə getmə də, onsuz o qadın nəsə qan axtarır. Oyununa gəlmə. Qələt edir o. Başa düşdüm, mən onun oyununa zaten gəlməyəcəm. Mən bilməm onları nə edəcəm. İstəyirsən gəlim səninlə. Yox, yox, sən niyə gəlirsən ki? Narahat olma, sən otur evində. Bilirəm axı, bu əsəblə gedib aləmi qatacaqsan bir-birinə. Heç nə eləməyəcəm. Yəni ki, mən bilməm də necə danışacağım. Narahat olma da sən. Narahat qalıram axı. Narahat olma, Dilara, narahat olma. Bu benim yaşadıklarımın içinde elə en yaxşısıdır. Yaxşı? Neyse, görüşürüz. Necə yancır be? Belə qudurub o. Atan onları o evə gətirəndə elə belə olmalıydı. Cəhənnəmə cırılsın paltarlar. Başına sadaq olsun. Olmaz. Sən elə bilirsən ki, mən paltara görə pis olmuşam, ha? O ifritənd və belə hərəkəti mənə pis təsir eləyir. Gör nə qədər qudurub, ha? Qudurub yox, Yaşar onu qudurdub. Bütün əsəblərim körləndi. Neyirsən oğlum? Neymişsin? Xalan, xalan. Qurbanım, nə istəyirsən deyə, nə həkim lazımdırsa, nə müalicə lazımdırsa, amma məni qaldırın buradan, mən bu arabada dayı qala bilmərəm. Qalmayacaqsan bu arabada. Bax, müalicədən də əvvəl sənin bu inamın sənə kömək olacaqsan. Xalan, babalar. Mən artıq heç niyə qıraqdan baxmaq istəmirəm, vicdanım sıldırır mənim. Yaxşı oğlum, qurban olaram sənə. Mən təzədən ayağa qalxacam. Əlbəttə qalxacaqsan oğlum.
Belediyelerine göre hamsi cevap vereceği. Oğlum sen hiç fikir verme. Onlar ahlaksız adamlardı. Gör reddolup gitsinler. Sen ne danışırsan? Bence senin için en yakışıklısıyla budur. Onlar öz hayatım hakkında kararlar özüm verim. Hem dayın da narahatdır. Her gün bana yığıb deyir ki, Melek'ten nigaranım. Deyir ki, yanıma gönder. Bu evden gitmemi istirdinizsə, gerek başka şey fikirləşərdiniz. Bəsdir de Melek. Mən elə söz dedim. Elə dedin de? Mən elə demedim. Deyirsən, çıx get dayınla. Sonra da deyirsən elə demədim, mən nə başa düşüm? Dayın narahatdır. Deməli, əsas olan sizin hamınızın rahatçılığıdır da. Mənim rahatçılığım heç kəs üçün önəmli deyil. Rayon yeridir də, biraz beynin açılar, dincələrsən. Ayxınla, nə danışırsan, mən niyə rayona getməliyəm ki? Dayın gildə qalacaqsan da. Lazım deyil. Sağ olun, mən başa düşdüm. Mələk! Neyinirsən ay kız? Hala gedirəm mən. Heyf, gerek hiç bura gelmezdim. Aha kız deli olub, Mələk neyinirsən? Hala, bir-birimizi anlatmayaq. Bilirəm ki bu evdə sizə problem çıxardıram. Bəsdir də Mələk. Heç yerə getməyəcəksən. Ya dayın geri gedəcəksən ya da burada qalacaqsan. Hala. Bəsdir mənə əsəbləşdirdin. Eşitdin? Dedim getməyəcəksən, vsyo. Largo yerinə. Heç yerə getməyəcəksən. Mən başımı xarab eləmə. Xalam. Yaxşı. Getmirəm ama bax, bir də ən xırda problem olsa çıxıb gedəcəm bu evdən. Bir də dünya dağılsa da geri qayıtmayacağım. Mən istəmirəm bu evdən problemlən ayrın. İstəyirəm mehribançılıq olsun. Olmayacaq heç bir şey. Mənim ürəyim üzmə. Bax, xala. Bilirəm, mən sizin dediklərinizi eləmirəm. Ama nə olar, mən fikirlərimə hörmətlə yanaşın da xahiş eləyirəm. Yaxşı kızım. Yaxşı. Mətanət xanım, gözümə yaman belə xoşbaq görsənirsən. Üçün, nə olmalıdır ki? Dəqiq, məndən elə bir nəsə gizlədirsən. Aslında gizlədəcəm səndən. Həmişəki halımdır da. Tək elə olsun. Belə baxanda, qızım yanımda, nəvəm yanımda, villada yaşayırım. Kirayədən canım qutardı. Sonra, əlayım da, xoşbəxtim. Tahir də gedib, lap xoşbəxtim. Ne yalan deyim, Tahirin getməyinə mən də sevindim. Deyirəm, qardaşımla tanışı ol, elə sifət edir ki mənə. Anası sifətdir də. Bircə qız da geçseydi, batısı. Neyinirsən, işin olmaz. Onun elə bir ziyanı yoxdur. Elə var ki, o partlama potensialını görürəmək onda. Qoy, o da çıxsın, geçsin, keçim onun otağına. Neyinirsin, onun otağı? O, əla otaq deyir. Əvvəldən o otaqdan xoşum gəlib. Geniş, işıqlı, havalı, oksigen, eyvanı var. Çıxırsan eyvana, hovuza baxırsan, o, əla deyir. O günü gözləyirəm. Geçsə gedərsən. Gedər, gedər, gedər. Belə baxanda, qoy elə hamı geçsin. Qalaq dördümüz, sən, mən. Sənin həyat yoldaşın, bir də bizim balacamız, öz sabında, yaşayan özümüz üçün də xoşbəxtdir. Hələ yox. Niyə? Niyə yox? Niyə hələ yox? Tural da geçsin. Ha, geçsin də, lap yaxşı. O, ümumiyyətlə geçsin. Onu görəndə belə bir təhər oluram. Çox əsəbidir. Adam qorxur onunla. Tural, atasını qorxub getməyəcək. Hiç bilmiyor olmaz. Mert
Bu niye sen çağırın? Gördün, size sabah 10 liramayı. Ne bileyim? Merhane, düş aşağı yürü. Mama, düzüm de ne selam sen? O söz için ne diyeceğim ki? Deli diye. Ben sen niye çağırır bu böyle kısım? Ne bileyim, hem şeki hasiyet et de. Gidim görüm ne deyir. Gözde, ben de gelirim. Gel. Ne olur tuturum. Gözlerini bileceksin. Metanet! Ay bala, denem ben de bilim la. Gözde de indi bileceksin. 2 dakika sabırlı ol. Gel kurtar da. Ne olur? Gel buraya. Ne olup? Niye kışkırırsan? Şu an yatı bakı. Sen kudurmusan ha? Ha? Paltar zatırırsan ha sen? Ben görmeye paltar nerede? Nadan işte sen. Ha? De bu beyinsiz kaynanan. Götüp mamanın paltalarını zırıp gönderip özden. Ne? Tural, normal danış anamla. Sen anon normal danışılası adamdı. Başa düştün beni. Bu ne söz deyirsən? Sen bir dakika sakla. Eşitirsən beni. Sen kimsən ümumiyyətlə, ha? Kimsən desən, bu hərəkəti niyə edirsən sən? Nədir? Almaz xanımın xətrinə dəydi. Mətanət. Bu nə hərəkət deyirsən sən? Nədir? Siz eləyəndə yaxşıdır, mən eləyəndə pis. Bəs mənim paltalarımı cırıq-cırıq eləyib üstümə göndərəndə bilmirdiniz ki belə olacaq. Sən o hərəkətlə bu hərəkəti bir tutursan. Nə fərqi var? Nə fərqi çoxdur. Qışqırma üstümə. Eşitirsən mənim papa. Ya bu arva çıxıb gecəyə buradan, ya da ki mən özümə cavabdeh deyiləm, ha biləsən. Tural, anam heç yana getməyəcək. Ha, səndən soruşan olmadı. Soruşmalısan, mən harada o da orada. Kəs səsvi də, könül. Kəs səsvi. Bəlkə bir şey deyəsən, ha, pa? Hı? Yaxşı, bəs sakitləşəm. İndi bir səhv deyiləyib. Anama pul göndərərik. Eşi pul göndərərik nədir? Sən öz dediyi öz qulağını eşitir, hə? Sən bunlar da mənim anamı bir tutursa, hə? Eşitirsən mənə, Aypa. Bax, mənim beynim sönsə, yenə deyirəm, özümə cavab et deyiləm. Ya bu arva çıxıb yer burdan, ya da ki bu dəqiqə bunu tullayacam bayra. Sən mənə heç nə eləyə bilməzsən. Eləyə bilmərəm. Yox. Gel buraya. Burak, Burak gelirsen. Burak kolunu. Burak kolunu. Burak kolunu. Burak kolunu. Burak kolunu. Eş nədir? Tural, bir dəqiqə deyən, hara gedirsən? Cəhənnəmə. Sakitləş, qurbanım, sakitləş. Dəlisən sən. Lənətə sakitləşmi? Görmürsən bu kişinin elədiklərini? Şimdi mən də partlayıram əsəbdə, amma fikir vermə də. Özün o gün mənə deyirdin ki, bunların məqsədi evdən çıxartmaqdır bizi. Özün biraz cilovla da. Eşi cilovla deyəndə ki, görmürsən, məndən kəllə-kəlləyə gəlir bu kaftar. Vurub öldürəcəm, əlimdə qalacaq. Bilirəm, bilirəm. Rədd elə də fikir vermə. Mən də istəyirəm də saçın başını yolum, amma özümü saxlayıram. Sənin sözlərin yadıma düşür, özümü saxlayıram. Sən də özünü saxla. Biraz özünü ələ al da. Nətə ələ almı? Gör bunun ayağı necə geri alıb. Görürsən qudurub bu. Bizlərinə xoş baxdım da. Amma bir yox, o darıxmasın. O darıxmasın, mən bilərəm nə edərəm. Bax görürsən, mən də belə idim. Tural, indi bax gedirsən, mən burada tək qala bilmərəm. Hara gedirsən mənə qoyub. Yaşı getmirəm. Mənə bu papa yandırır, Allahın dostu. Bu nə elədiyi hərəkətə bax. Papa heç də, papa heç. Nəsə, nəsə mən gedim. Tura, hara gedirsən, mənə tək qoyma, hara gedirsən, mənə qoyur. Ay, bəla, ömürür getmirəm, elə belə gerim, geymiş isim soysun, qaydacam. Get, gir çəri, soyuqdur. Qaydama, yaxşı. Yaxşı da, yaxşı, gir çəri.
Neyləmək istəyirsən, neysən? Nədir sənin məqsədin? Heç bir məqsədim yoxdur. Mənə elədiyinin cavabını vermişəm. Ha, bilirsən ki, Almazın vəziyyəti pisdir də. Niyə ona qarşı belə hərəkətlər eləyirsən? Ha, dedim istəyirsən, də, ha? Sən başa düşmürsən, ha? Nə istəyirsən mənim yaxamdan? Onun düz deyir də. Sən də haqq qazandırırsan? Məsələ mənim haqq qazandırıb ya da qazandırmamağımda deyil. Məsələ bilsən nədir? Almaz da bizim paltarları cırıb yollayanda bu reaksiyanı vermişdi. Ha, sən nə bilirsən ki, mən nə reaksiya vermişəm? Ha? Yadına gəlir? Gəlmişdin avtosalona. Pulunu verdim artıqlamasından, düzdürmü? Başıma vurursan, heç nə olmaz. İndi də Almaza verərsən pulu artıqlaması ilə. Sənin başın xarab olur. Hə? Hamı dəlidir, sizdən başqa. Ha, gəlib girim sən evə. Qulaq as gör nə deyirəm. Özümü normal apar. Axırıncı dəfəm olsun. Almaza qarşı belə hərəkətlər eləyirsən. Axırıncı dəfədir. Bitdi. Mənə elədiklərinin cavabını verdim və salam. Rahatam, relax. Nə deyir? Sən elə baxırsan mənə? Mənə nəsə demək istəmirsən? Nə deməliyəm ki? Mama, onların yanında heç nə demədim. Amma bu elədiyin nə idi? Yaxşı elədim. Lap yerindədir. Onlar eləyəndə yaxşıdır, mən eləyəndə pis. Mama, onsuz da biz bu evdəyik də. Gəlmişik bura. O da çıxıb gedib. Yəni, bu elədiyin artıq şey idi. Artıq zat deyil. Mən kinli adamam. Mənə olunan pisliyi yadımdan çıxartmıram, ömrü boyu. Of, of, heç olmasa boynunu al ki, səhv eləmişsən. Səhv zat eləməmişəm, düz eləmişəm, hələ az eləmişəm. Mama, doğrudan da bəzən o qədər dözülməz olursan ki, yığırsan ey adam boğaza. Qərib adamsan ey. Almaza görə niyə pis olursan ki? Elədikləri nə tez yadından çıxdı? Mən heç nə yadımdan zırtdan çıxıb eləmək. Almaz öz cəzasını aldı da. Də bundan artıq nə olmalıdır? Sərt olmalısan. Biraz da sərt olmalısan. Necə ki, sərt olub onları evdən qovmuşsan, belə də davam elə. Ehtiyac yoxdur. Var. Nə qədər ki, belə yumşaqlıq eləyəcəksən, üstüvə gələcəklər. Dediyindən dönmürsən də. Dönməyəcəm də. Belə lazımdır. Uşaqlı desin. Mən baxaram. Evi yığışdırmaq lazımdır. Nə gündədir? Danışmaq istəmirəm. Elə bilirsən ki, bu olanlar mənə xoşdur. Xoşdur da. Xoş olmasa mətanətin tərəfini tutmazdı. Mən heç kəsin tərəfini tutmam. Gördüm elə. Az qalsın Tural vurasan. Nə mən başa düşmürəm? Sən necə bunu elədin? Necə sən bunu eləyə bilərsən? Qızım, mən? Nəsən? Buyur, eşidirəm. İndi səhv eləyib, neyiniyim? Davadalaş salım evdən qovalıyım? Sən hələ bunun sualını da verirsən, hə? Bəli, qovmalısan. Ola bilər mənim anama sevgin olmasın. Sevgin bitsin.
Bəs bu illərin hörməti? Bu illərin hörmətinə görə sən bir şey eləməliydin də. Belə çıxır ki, sən ümumiyyətlə mənim anama hörmətin olmayıb. Çox sağ ol. Yox, elə demə. Niyə elə deyirsən? Nədir qorxdun? Qorxdun ki, sevgilivin, gələcək həyat yoldaşının xətrinə dəyər? Sevil, bəsdir də. Bəsdir, sən öz anam bəsdir. Nə oldu elə hamınız mənim üstümə düşəsi oldunuz? Bəs kimin üstünə düşək? Kimdir bizi bu vəziyyətə salan? Dedə de, gedim tutum o adamı, deyim ki, bax sən arda arda bu qədər səhvlər edirsən. Kimin üstünə düşək? Mən alınmaza pul göndərirəm. Necə? Sən nə dedin? Yəni, mənim anam. O küçədə qalmış, o səviyyəsiz mətanət ki, o pulu qəbul eləsin. Sən nə danışırsan? Hə? Nə demək istəyirsən sən? Sən mənim anamın illər ərzində tanımamsan? Qızım, indiki vəziyyətdə davadalaşdan uzaq olsan yaxşıdır. Uzaq olmaq istəyirsən davadalaşdan, onda qov. İkisini də qov bu evdən. Nə oldu? Hə? Qova bilmirsən? Sənin gücün ancaq mənim anama çatar. Düz edirsən. Çox sağ ol, təşəkkür edirəm. Sən belə şeyləri fikirləşmə. Sən fikirləşsən ki, keçib gedəcək. Heç nə keçib getməyəcək. Hələ bilmək olmaz, bundan sonra mən nələr görəcəm. Allah ağlını alıb da yaşarın. Qız yaşlı uşaq əlində oynadır. Fikirləşəndə elə yandırır məni solmaz. Elə yandırır. Görün, deyək kimi mən kimlə bir yastığa baş qoymuşam. Bu bir ildə belə olub deyək. Nə bir il, nə beş il, nə 15 il. Elə bilmək olmaz əvvəllər nələr eləyib, hansı qələtlər eləyib. Üzə çıxan bu deyək. Heç bilmirəm, nə deyim. Təsəlli üçün söz axtarıram. Amma yaşananlar, neysə. Xala, gedək də. Hara gedək oğlum? Həkim deyirdi nə? Gedək də onun yanına. Fizioterapiyaya başlayaq. Onsuz da səni aparacaqdım. Öz istəməyin lap yaxşı oldu. Sənə qurban olaram, İmən. Sən anam bir dənəsisən. Mənim bu vəziyyətdə olmağım, sənə kömək eləyə bilməməyim mənə daha çox ağrıdır. Heç ağrıtmasın. Heç fikirləşmə haqda. Bax, görərsən, sən ayağına qalxacaqsan, gezəcəksən də. Yaxşı, mən gedim hazırlaşım. Yaxşı. Deyirəm, yazıq almaz xala. Adam doğrudan dəli olar. Demə, Dadilarə, həqiqətən dəhşətdir. Deyirəm ki, bu ağılsız yaşara bax, gedib qızı yaşında bir adama ilişib. Amma ayılanda çox gec olacaq. Almaz xala niyə Turalın üstünə qədər düşdü ki? O nə günahı var? Elə bütün işlər başı Tural deyil. Onluq nə var axı?
Ay kızım, Tural her şeyi evvelden bilip almazdan gizledi. Hem de ki kız Tural'ın yanında işleyir. Yani deyirsən Tural evvelden bilirdi her şeyi. Tural değil, atasının tayıydı. Məncə haqsızlığı eləyirsə, Tural axı pis oğlan deyil. Dilarə, Almaz xalagilin evində bir normal adam varsa, o da Tahirdir. O yazıqda getdi, bir səhv elədi, qoydu özünü yaman günə, indi qalıb belə. Yeriyə bilməyəcək Tahir. Kim bilir ki? Həkimlər deyib ki, əgər qız yenidən ondan olsa, bəlkə həyatında nəsə dəyişir. Bəlkə qızla danışın. Yox, nəyinə lazımdır? Sən problem lazımdır, qarışma işlərinə. Ay, deyirəm, öz dərdimiz bir yana. Amma sakin dərdi daha ağırdır. Hə, qızım, elədir. Yazıq olmaz. Nəsə, çay içirsən? Əlbəttə içirəm. Kızımın elinde güzel bir çay içerim. Sen niye bu vakit buradasın? Gelme evden ineyim. Nasıl olur? Hiç ne hikmet, hiç ne olmuyor tabii, de gideyim. Sen bile deyirsen sen nasıl olup da, denin görün ne olur? Of hikmet, deyen de deyirem de hiç ne olmuyor, de el çek de. Bana kışkır seni. Demek istemsen deme de, özünü artiste koyayım sana. Hikmet, bir dakika durup hayfımı senden çıkacağım ha. Nerede dalaşmak istiyorsan ha? Buy. Yoksa döyersen ben. Ha? Özüme yazığın gelmiyor ha diyorsan. Ağıllı ol. İki yıl profesyonel idmanla meşgul olmuşum. Ne? Şahmat ne? Ne olsun? O idman değil. Başla. Ne oldu ne görüm? Hadi bir de gidiyorsun da. Ha papa? Gece sen oğlum. Hele belli olmamıştım. Haradasın? İşte. Ev bana bak geleceksin. Bilmiyorum Alpa. Belki hiç gelmedin. Tural. Neyse daha sonra danışarız. Tamam, işteyim, iş görürüm. Şimdi başa düştüm. Etraflı danışıyorum ne olur. Kimden danışırdın? Tural'ım. Ne deyir, gelir? Bilmiyorum, diğer işlerim var biraz. İstirsem ben danışım. Hı? Deyirəm, istirsem ben danışım. Yok yok, ehtiyaç yok. Yaşar, görürüm axı pissən. Dedim ki, ehtiyaç yok. Yaxşı. Ne vaxt gedirik? Hala ne vaxt gedirik? Nigaha. Kömür? Hele biz resmi boşanmamışız. Koy boşanma bitsin ondan sonra. Yaşar, eğer fikrini değişmişsen demen de bilim. Yok, ben fikrimi değişmemişim. Ne bileyim? Benimle bir otakta kalmak istemirsen, otağa gelmek istemirsen. Hele ki böyle lazım. Ben böyle istemiyorum. Başa düşmədim. Neyi başa düşmədin? Deyirəm ki, belə istəmirəm. Bura bax. Sizin bu evə gəlməyiniz çox böyük bir səhv oldu. Bunu biləsən. Onu da bil ki, mən səndən bu otaqda qalmayacağım. Niyə? Vicdan rahat olmaz. Almazdan yatdığın çarpayda mənə yata bilmərsən. Boş-boş danışma. Boş-boş danışma. Nədir də bəs sən dərdin, de mən də bilim. Ən yaxşısı bilirsən nədir?
Gidelim benim o bir evime. Tural için aldığım eve. Yok Yaşar, ben burada kalacağım. Burada kalmalı mı? Neyse, neyse. Astıma şükürme. Sen kabiliyetin olsaydı tek çözün için yok. Hamı için yemek pişirirdin. Kabiliyetten danışacak akıllıca adam sensin. Aylar var şah, sağ ol. Çok oldu ya. Dayan görüm, ey, dayan görüm. Ne olup da burada? Baba bu kadını apar buradan. Bu kadın yok hanım. Ben deyirəm ki, ne olubdu burada? Ne için ne olmalıdı ki? Gəlib görürüm, yalnız özü için yemeği pişirir. Biz adam döyürük, biz bu evde yaşamırıq. Ben sen için yemeği pişirene? Ne olar ki, zərin tökülür. Dayan görürüm, boş boş şeylerin üstünde niye davadalaş salırsınız aybala? Ha? Görürsen ki pişirmirsen pişir. Ben niye pişiririm ki, daha pişirir de. Ama benim kabiliyetim ham için yemeği pişirmeye çatır. Kabiliyetsiz sensin. Ey, normal danış. Normalın ne danışsa desen? Anamdır sende normal adamlarsız. Benim ağzımı açmayın da. Ay kızım Sevil. Ne diye bəsdir de? Hemşeyle bunların tərəfini saxlayacaksan? Valla ben hiç kəsin tərəfini saxlamıram. Yani dediğim odur ki boş boş şeylerin üstüne davadalaş salmayın da. Bəsdir de, bəsdir de. Sevil, Sevil. Yaşar. Get kızın başına ağıl koy. Başa sal ki biz de bu evde yaşayırıq. Yemek pişirir hamı için pişirsin. Pişirmirsə de dursun qıraqdan amel yer. Güncə əsəbləşdirdiyi məni həyatsız, qabiliyyətsiz, mərifətsiz. Ana tərbiyəsi görməyən. Nə pişircə görəsən bundan? Yeridir. Ac oturacaq bu ya, döl deyə. Ne geç geldiniz? Hekim dedi ki Tahir bu isteğinin devam edese tezliğin durup yürüyecek. Doğrudan dirsen olmaz. İnşallah. Ben babaca şahzadem yine keseceğim. Çaşık günden başlayardım. Vakt edirmezdim. Eyb yok oğlum. Aslında kendi istiyorsan. İsteyirim. Özde çok isteyirim. Birimken bir içeri keçekte kaldık kapıda. Sevincimden hiç bilirim ki ne inirəm. Aparım sen otağına. Ha, aparım, aparım. Gittik. Buyur. Ne oldu? Danıştın kızına. Ne? Deyirəm... Danıştın kızla. Səhər səhər ne demiştim? Ha, onu deyirsən. Ha da onu deyirəm də. Dedim ki, danış, göndər geçsin qardaşın gülə. Qurban getmək istəmir. Onun istəyi iləndir bə ya. Mən səninlə razılaşdım, götürdün gəldim. Nə qədər ki aranı açmamışam, dava salmamışam, göndər geçsin dayısı gülə. Biraz da qalsın, gedər. Biraz qalsından iş getmir. Təzdən iş tapacaq, ümumiyyətlə getməyəcək. İstəmir də, qurban, istəmir. Neyini mi mən? İndi qovun təzdən onu geçsin. Başıma dönərəm, qurban, belə danışma. Neyini mi mən? Sənə deyirəm, göndər də, geçsin qardaşı gilə də. Həmişə şəhərdə qalan qız necə geçsin, rayonda yaşasın? Mən bilmirəm, Saadet. Mən elə gəlir ki, onu burada qalmağa et, sənə də xoşuma gəlmir. Mənim xoşuma gəldi ya gəlmədi deyil, o mənim bacımın qızıdır. Sən mənim sualıma cavab verdin. O qızın burada qalması sənə xoşdur. O bizim yaşam düzənimizi pozub, yoxsa yox? Düzdür, pozub. Amma mən onu çölə ata bilmərəm axı. Atma, atma. Razılaş, geçsin də dayısı gülə.
Papa, xayiş eləm, çıx otaqdan. Qızım. Niyə belə edirsən, ey? Neynirəm mənə? Mən neynirəm? Ay, bala, niyə heç nəyin üstündə dalaşırsınız axı? Mən neynirəm? Sən görmürsən ki, o mənə qıcıqlandırır, mənim ona nə işim var? İndi yaşlı adamdır da, başıma dönün, fikir vermə yenə. Yaxşı təsəllim var. Amma mən sənə bir şey deyim, mən bilirəm o məqsədini. O məqsədi bilirsən nədir? Məni bu evdən çıxartmaq. Amma onun ürəyində qalar o. Mən bu evdən çıxıb gedən deyiləm, öz evimdə mən getməyəcəm. Heç kəs səni bu evdən çıxarda bilməz, bunu bil. Gördüm elə, üstümə ona görə necə bozardınsa, çox sağ ol. Qızım, sən özün bilirsən ki, sən məndən ötürü necə dəyərlisən. Budur mənə verdiyin dəyər, budur mənə verdiyin dəyər, papa. Çıx, xayiş edirəm, çıx otaqda, mən tək qalmaq istəyirəm, çıx. Sevil. Papa, xayiş edirəm, çıx otaqdan, xayiş elədim axı, çıx. Sən gedmirsən rayona? Yox, getmirəm. Niyə? Nə istəyirsən məndən, Nigar? Sual ver. Sual verdim, mən də cavab verdim. Lap yaxşı. Bu belə davam eləyə bilməz onsuz da. Nə demək istəyirsən? Bu evdə sən qalmağını çəkcəm ama istəyirdi. O da daha istəmir. Şiş, Nigar, boş-boş danışma da. İnanmırsan? Yox, inanmıram. Yaşam düzənimizi pozub, yoxsa yox? Düzdür, pozub. Amma mən onu çölə ata bilmərəm axı. Çıx otaqdan, tək qalmaq istəyirəm. Başa düşdüm. Amma sən də Yaşar əmrini başa düşdü. Neynəsin, çıxılmaz vəziyyətdədir də. Yox, bu boyda sözdən sonra sən yenə mənim atamın tərəfini tutacaqdınsə, onu da mənə niyə 5 saat danışdırırsan? Neyni mi? Nə deyim? Yəni buna görə aranız pozulsun? Belə asan danışırsan, əsəblərim də oynayır da mənim. Sən nə vecbi? Atom bir dəfəli yatdı, çıxdı, getdi. Amma bizdə elə də öldü, başa düşdüm. Mən ömür boyu atamın tərəfində olmuşum. Narahat olmadı. Yaşar əmin səni çox istəyir. Sənə Yaşar əmin daha öncə Mətanət xalabı çox istəyir. Stofu, nə gici danışırsan sən? Dur, dur, çıx gedəvə. Hikmət, nə istəyirsən məndən, bala? Ha? Əl çək də məndən, çıxmaq istəyir, yür, çıx get. Oturmuşam da mən. Neyə edəcəksən? Burada qalacaqsan, hə? Estağfurullah. Ay, bala, burada qalacam, hə? Burada yaşayacam bundan sonra. Nə istəyirsən məndən? Özün bilərsən. Özün bilərəm, özün bilərəm də. Yorur ya adamı, hə? Mənə bax, sevinəcədim. Yəni, Tahir, Sevil, necədir, necə oldular? Yaxşıdırlar, şükür. İşte, yaxşı olsunlar. onda mən gedirəm. Get. Görüşərik.
Deyirəm, bu qız bu evdən getsə yaxşıdır. Of, mal bəsdir də. Yoxsa baş beynimi aparacaq? Heç nə olmaz. Sən elə gəlir. Sən mən deyənə qulaq asın. Ama yaxşı da sən canım. Onsuz da ərdə çıxıb gedib, əsəblər heç yerində deyil. Qorxuram uşağı nəsə eləyər? Eləyər, hə? Əlbəttə. Görmürsən necə acıqlıdır, hirslidir, əsəbidir. Heçindən özündən çıxır. Uşağı da yoxdur. Uf, mama, beynimi qarışdırdı nəyə? Mən sən söz deyirəm. Almazın qızı deyə. Oxşayıb anasına. Valla qorxuram. Uşağa görə qorxuram. Yox. Melek, süfrə hazırdır kızım, gel yemeği. Melek, yaxşısan? Sabahın xeyir. Sevil, dedim ki sabahın xeyir. Sen niye böyle edersin? Mən nə səndən, nə də sənin anana danışmaq istəmirəm. Yaxşı? Biz bu evdə yaşayırıq. Biz bu evdə yaşamırıq, yox. Siz bu evə soxulmuşsunuz. Sənsən, anandı. Uşağı da gətirmişsən ki, bəlkə yerimi bəlkə desən. Nə dedin sən? Elə bilirsən, mən çıxıb gedəcəm belə eləməklə. Sən onu görməyəcəksin. Ağıllı ol. Sevil, mən belə bir fikrim yoxdur. Nə də məqsədim belə deyil. Mən istəyirəm ki, biz mehriban olaq. Git o tərəfdə oyna da. Sən bu yalanları git, özün kimlərinə danış. Yaxşı? Sevil! Nə? Nə Sevil, nə? Həddini aşırsan. Mən aşıram həddimi? Bu evdə iki nəfər həddini aşır. Biri sən, bir də anan. Gəlib girmişsiniz evimizə, hələ bir qabaqdan gəlmiş deyilirsən mənə. Turan bir gün olmadı evdə. O saat anan gəldi cumdu üstümə. Sevil, bəsdir. Sabahınız xeyir. Nə olubdu yenə? Yaşar, qızına de ki, qəbul eləsə də, eləməsə də biz evlənəcəyik və bu evdə qalacaq. Siz bu evdə qalmayacaqsınız. Nə dedin sən? Eşitdiyimi! Sevil, bəs demin bə.
Səhər indi söylə, ben nədir bu davadalaş salımız? Yaşar. Əgər elədirsə, onu seçim belə. Ya kızın, ya mən. Könül. Sevil bu evdən gedəcək. Thank you.